Daha Işıl Ələsinin özünə dəfələrlə demişəm. Bakıya başları demişəm, az Aşıqın başlarısına da olmuşam. Yəni getmədim, ora istəyəmədiyim yer yoxdur az Aşıq cəhətdən. Yəni sözlərin hamısı hə deyir, amma orta nəticə yoxdur. Kanalımıza müraciət edən Tovuz rayon sakini Əziz Əkbərov deyir ki, onların yaşadığı evin yaxınlığında qəzalı vəziyyətdə olan işıq paylayıcısı var və bu da onlar üçün təhlükə yaradır. Vətəndaş bununla bağlı Azərişığa məlumat versə də indiyədək problem aradan qaldırılmır. Şikayətçi kanalımız vasitəsilə Azərişıq Açıq Səhmdar Cəmiyyətinə müraciət edərək onları narahat edən problemin aradan qaldırılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Sizdən çox xahiş edirəm. Yəni daha Işıq Ələsinin özünə dəfələrlə demişəm. Bakıya başları demişəm, az Aşıqın başlarısına da olmuşam. Yəni getmədim, ora istəyəmədiyim yer yoxdur az Aşıq cəhətdən. Yəni sözlərin hamısı hə deyir, amma orta nəticə yoxdur. Tovuz Ətir Şəbəkənin monitorları da, mühəndisləri də hər gün gəlir yalandan, bu cür çəkim, o cür çəkim. Biz onun çəkilməyini yox, nəticini dəyişməyini yox, yerini təmiz götürməyi istəyirik. Nəyə görə? Çünki evə çox yaxındır, 1 metr məsafədədir. Özə çox qəzalı vəziyyətdədir. Yaşayış evinin düz yaxınlandadır. Öz qanunlu yerini haradırsa, sxem var, layihə var, geçsinlər baxsa, öz qanunlu yeri haradırsa qoysunlar oraya. Kəndin bələdiyyəsinin, kənd səviyyətinin yer təyinləsin, var da, sxem deyilə bir şey var. Baxsın təyinləsinə qoysunlar yerinə. Sizdən çox xahiş edirəm, mənə bu barədə köməkləyirsiniz.